Oktay Şirəliyev Azərbaycan Respublikasının Səhiyyə Naziri vəzifəsindən azad edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncamı imzalayıb. Prezidentin digər sərəncamı ilə Teymur Musayev Səhiyyə Nazirinin səlahiyyətlərini müvəqqəti icra edəcək. Teymur Musayev bu vəzifəyə kimi Səhiyyə Nazirliyinin Səhiyyənin Təşkili Şöbəsinin müdiri olub. Milli Məclisin sabiq deputatı Hüseyin Bala Mirələmov Yeni Azərbaycan Partiyası üzvlüyündən xaric edilib. O, partiyanın Xətay rayon təşkilatının sədri vəzifəsindən və Veteranlar Şurasının üzvlüyündən də çıxarılıb. Bununla bağlı Yeni Azərbaycan Partiyasının idarə heyətinin bugün keçirilən iclasında qərar qəbul edilib. Bugün Azərbaycanda 1809 nəfər koronavirusa yoluxub, 2191 nəfər sağalıb, 33 nəfər ölüb. Bu barədə operativ qərargah məlumat yayıb.